Bakı gəmi qayırma zavodunda iki unikal gəmi bərə tikiləcək. Yeni gəmilər ilə sərnişin, vaqonlar və avtomobillər daşınacaq. Son illər ərzində Azərbaycanda nəqliyyat logistika sahəsində görülən işlər nəticəsində Trans-Xəzər dəhlizi üzrə yük daşımalarda artım müşahidə olunur. Yaxın vaxtlarda Bakı-Tbilisi-Qars kimi regional əhəmiyyətli strateji layihənin istismara verilməsi ilə tranzit yüklərin vaxtında daşınması daha da aktuallaşacaq. Bu məqsədlə Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi əsasında yeni unikal gəmi bərə tikiləcək. Bununla bağlı müqavilənin imzalanması mərasimində Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Əliyev dedi ki, dövlət başçısının göstərişinə uyğun olaraq gəmilərin tikintisi Bakı gəmi qayırma zavodu tərəfindən həyata keçiriləcək. Onun sözlərinə görə hazırda Xəzər Dəniz Gəmiçiliyinin donanmasında 13 gəmi bərə, 2 roro tipli gəmi var. Ropax bərə tipli gəminin konsepsiyasının hazırlanması üçün Odessa Dəniz Mühəndisliyi Bürosunun mütəxəssisləri ilə müzakirələr aparılıb və Xəzər dənizində suyun səviyyəsi, yanalma körpülərinin maksimal imkanları nəzərə alınaraq 100 sərnişin vaqon və ya 50 yük maşını tutumlu Ropax bərə tipli gəminin eskiz və texniki layihəsi işlənib. İqtisadiyyat Naziri Şahin Mustafayev isə bildirdi ki, bu gəmilər Xəzər üzərindən artan vaqon və tir daşıma həcmlərinin vaxtında yüksək keyfiyyətlə nəqlinin təmin edilməsinə imkan verəcək. Yeni gəmi ilə sərnişin, vaqonları və avtomobillər daşınacaq. Nazir onu da dedi ki, bu il avtonəqliyyat vasitələri ilə tranzit daşımaların həcmi 3, dəmir yolu ilə daşımaların həcmi isə 14% artıb. Bu hadisə çox önəmlidir, ona görə ki, Azərbaycan müstəqilliyi bərpa olunmasından sonra ilk dəfədir ki, Azərbaycan müəssisəsi, yəni Bakı gəmi qayırma zavodu, Azərbaycan Xəzər Dəniz gəmiçinin sifarişi ilə yeni bərə gəmiləri sifariş etdi. Bu bərə gəmilərin sifarişi Xəzər Dəniz gəmiçiliyi olsa da, sifarişin bir hissəsi Azərbaycan dövləti tərəfindən ödəniləcəkdir. Bu da Azərbaycan dövləti, Azərbaycan prezidenti tərəfindən Azərbaycan sənayesinə, qeyri-neft sənayesinə, Azərbaycan gəmi qayırma sənayesinə növbəti bir töhfədir. SOKAR-ın prezidenti Rövnəq Abdullayev isə qeyd etdi ki, bu cür unikal konsepsiyaya malik və Xəzərdə ilk olan yeni Ropax bərə tipli gəmilərin tikintisi üzrə sifarişin məhz Bakı gəmi qayırma zavodunda yerləşdirilməsi çox sevindiricidir. Bu sifariş Azərbaycanda gəmiçilik sahəsi üçün strateji əhəmiyyətə malikdir və yalnız Xəzər dəniz gəmiçiliyinin donanmasının yeniləməsi üçün deyil, eyni zamanda ölkəmizdə yerli gəmi qayırma təcrübəsinin zənginləşməsi üçün çox mühüm bir hadisədir. Azərbaycan Dövlət Dəniz Administrasiyasının rəisi Qüdrət Qurbanov da vurğuladı ki, son illər ölkə başçısının köməyi ilə gəmiçilik sahəsi sürətlə inkişaf edir və güclü normativ baza yaradılıb. Diqqətə çatdırıldı ki, unikal konsepsiyalı yeni bərələrin istismara verilməsi isə Xəzərdə yükdaşıma bazarında Azərbaycan gəmiçiliyinin flaqman və aparıcı mövqeyindən xəbər verir. Xəzər dənizində bu cür yeni konsepsiyalı layihənin həyata keçirilməsindən məmnunluğunu bildirən Odessa Dəniz Mühəndisliyi Bürosunun baş direktoru Gennadi Yegorov qeyd etdi ki, bu yeni konsepsiya gəmiçiliyi mütəxəssisləri ilə aparılan uzun müddətli texniki danışıqların nəticəsində Xəzərdə mövcud vəziyyət, gəmiçiliyin vaqon, tir və sərnişin daşımaları üzrə tələbatı və gözləntiləri nəzərə alınmaqla ən optimal variant kimi hazırlanıb. Sonda yeni gəmilərin tikintisi üzrə müqavilə imzalandı. Sakit Ocaqlı Fərəc Babayar, Ruslan Həsənov, xəbərlər.